Allah Teala ibadet hayatımızı kabul eylesin inşallah. Allah Teala bizi hakiki namaz kılanlardan karar versin inşallah. Allah Teala bu günü tamam müminlere mübarekler karar versin inşallah. Allah Teala neslimizi, bədi neslimizi İslam'da, hakikədə sabit qədəm qərar versin inşallah. İslamın düşmənlərin tezəyizə məhrun abud eləsin inşallah. Tamamən iltiması da eləyənlərin duaların qəbul eləsin inşallah. Xəstələrimizə şəfaya acil inayət eləsin. Müşkildə olan qardaşlara tezliyicə nizat versin inşallah. Allah Teala Muhammed Ali Muhammed xatirinə bu yeni ildə, təzə ildə tamam müminləri dinlərində, əqidələrində müvəffəqi müəyyət eləsin inşallah. Bayaq namaz arasında dedim, dedilər eşitmədik. Dedim, yaxşı qulaq assaydınız, eşidərdiniz. Hələ mən mikrofonla danışıram, eşitmirsiniz deyə belə mikrofonsuz danışanda necə eşidəcəksiniz? Xüsusən də müminlər deyib, layka plaşı görüşəndə də bir-birinin küləyinə şaqqıldadırlar, şillərin adamla. Ürəyi diksinir, deyir, görəsən nəyi partlatdılar orada. Eyləncə də belə, inşallah, müaniqədir də, belə çox da lazım deyir, elə şaqqıldadasın, elə əldə görüşsün olar, sonra bir müaniqə çiğin-çiğinə qoymaqdır, belə də, o cürədir, görüşmə İslamda o cürədir. Elə deyir, Azraov, İslam elə deyib də, biz indi biraz qatmışıq məhəbbətimizi İslamı, ona görə biraz qatılaşdırmışıq. Gün tutulacaq inşallah deyirlər. Bir yarım saata təqribən səs olmaz. 2-15 dəqiqə qalmış deyirlər gün tutulacaq. Bəli, biz də elə gördük ki, danışaq inşallah o vaxtda gün də tutulsun, geçsin işin dalıcan məşğul olsun. Biz də namazı söhbəti qutaraq, ardıcan da namazı qılaq, ondan da sonra inşallah tamam olsun. Onu da nəzərə alacaq inşallah söhbəti, elə danışacaq ki, namazla bir yerdə həmişəki qədər olsun. Namazın da hamınız bilirsiniz məsələsin. Həm də oxuyub surəni 5 yerə bölmək olar, bir də hər rəkətdə 5 dənə həmd və sonra eləmək olar, oxumaq olar. Hər dəfəsindən də sonra rükiyə getmək lazımdır. Qunutu bir neçə yerdə müstəhəbbidir, axırdan qabaqcı rükudə da bir dənə tutsun elə kifayət eləyər. Qaldı surəni iki yerə böl, neçə yerə, beş yerə bölməkdə məraciələrin nəzərlərində fərqlər var. Bəzi məraciəmiz Bismillahı elə bil ayədən hesab eləmir, bəzi məraciələrdən bir ayəni iki yerə bölmək caiz bilir. Amma siz narahat olmanda biz inşallah etibar eləyəmizə, biz elə qılacaq namazı ki, tam elə, yəni orada təqlidə görə məsələ əvvələn ki, iş namaz elə öz təqlidinə əməl eləsə, başqaları da ona iqtida eləsə kifayət eləyir. Amma biz elə ehtiyata əməl eləyəcək, bir formada qılacaq ki, inşallah elə tamam məraciəyi nəzəri ilə o surəni bölmək məsələsi yadı yerinə düşsün də, yəni inşallah qismət olsa acıralım. 7 ac rahib, indi kim qılsa inşallah o Qədr surəsini 5 yerə bölərik ki, ta həm də oxuyacaq Qədr surəsində 5 yerə böləcək, 2 dəfə ondan sonra da tamam olacaq. Bir o məsələ, bir də ki, bilirsiniz də qarşıdan şəhadət günü gəlir, xanım Zəhra Salamlı Əlihanın şəhadəti, onunla əlaqədər də bizim məclislərimiz olacaq ki, tamamın məraci bu əyyamın ehtiramını saxlamağa təkid edirlər. Elə istər bu əvvəlki rəvayətlə, istər sonraki rəvayətlə. Biz də inşallah ayın 22-si bazar günü şam namazında burada əzadarlığımız olacaq, məclisimiz olacaq, 23-ündə də olacaq inşallah. O 24-ünün qərarını inşallah 23-ü, 22-si, 23-ü gecələrində verəcək, şey olsa inşallah elan edəcək. Ona görə inşallah ayın 22-si şam namazı burada inşallah əzadarlıq məclisimiz olacaq, qardaşlar ehsanat eləyirlər, ehsanat süfrəmiz olacaq və elə həmişəki kimi də söhbət, roza, əzadarlıq üzrə 2 ya 3 gün inşallah qismət olsa, təşrif gətirərsiniz Allah qoysa, Allah Teala dünya və axirətimizi xanım Zəhra Salamullah əleyhə xatir abad eləsin inşallah. Bəhsimiz ki,
keçən dəfələrdə insanın təklifi barəsində idi, insanın boynuna düşən vəzifələr barəsində idi. Keçən dəfə axırıncı sözümüz ibarət oldu ki, dinin qarşısında insanın vəzifəsi, insanla və dinin bir-birinə olan, demək olar ki, o mütəqabil alverləri də din insana nə verir, insan dinə nə verir. Üst-üstə sözümüz bu oldu ki, din çox böyük məfhumdur və din yarananda, din qurulanda Allah Teala dini insanları tənzimləməkdən, insanları nizamlamaqdan ötürü, insan yaratmaqdan ötəri göndərib. Çünki bilirsiniz ki, insaniyyət hələ belə bu cürə bu formada doğulmaq, dünyaya gəlmək, bu tam şəkildə insaniyyət deməkdir. O bir varlıqdır, ətdir, qandır, sümüydür, dəridir, bu tərkibdən ibarətdir. Məsələn, bəzən adına bəni adam deyirlər, elə bəzən o nəticəsinə, nəticəsinin adın gəlib hələ ilkin mərhələsinə deyirlər də. Biraz qəliz oldu, qoy bu sözü izah eləyim mən. Məsələn, bax, biz deyirik ki, namaz nəyə deyirlər? Namaz, məsələn, zöhr namazı 4 rəkətdir, başlayır, azanı iqaməsi müstəhəbbidir. Birinci rəkət, ikinci rəkət, üçüncü rəkət, dördüncü rəkət, təşəhhüs, salam nə? Bu oldu nə? Namaz. Bu tamam olandan sonra buna deyirlər namaz. Amma biz məscidə gələndə nə deyirik? Hara gedirik məscidə? Nəyə? Namaz qılmağa. Elə deyir. Amma hələ gərək qılan qutaram ona namaz deyilsin də. Elə deyir. Biz o elədiyimiz işin tamamlanandan sonra ona nə deyirlərsə, onun adın bu başdan deyirik də. Elə, yəni, dilçiliyə görə, ədəbiyyətə görə də bir problemi yoxdur. Ki, məsələn, mən deyirəm ki, namaz. Biz ki, bəzən, məsələn, Allah Teala Quranda ya hədisdə ki, məsələn, o bəni Adəm bildik, Adəmin övladları yox. İnsan deyiblər, o insan, insanın elə bil, bu adamın yetişmiş formasıdır. Düzəlmiş formasıdır da. Hələ düzəlməmişdən qabaq nədir? Məsələn, elə bil, birinin hələ övladı dünyaya gəlməyib, deyir, övladım dünyaya gələcək. Amma gələcək, dünyaya gəlsin. Ondan sonra görünsün ki, bu adamdır, desinlər, bunun nədir? Övladı. Əvvəlcədən elə o kamil forması nədir? Onun adını deyir ona. Ona görə də məsələn, biz deyəndə insan, insan onun o nəticə alandan sonraki adıdır. Əvvəlcədən deyirik, çatdı acı, nəticə alandan sonraki adı ki, biz ona deyirik. Onu da təbiidir, Allah Teala'nın o insan sözünün o cürə çox işlətməsi yadı da, nədir, elə bil, məsələn, bir dənə uşağa deyirsən, ay ağıllı, ay ağıllı, o qədər ağıllı, ağıllı deyirsən, elə uşaq görsən, elə uşaqdır, amma əkə kişi kimi özünə aparır, elə ağıllaşır. Necə, məsələn, birinə 10 nəfər desəsən, dəlisən, elə başlayır dəlilik eləməyə. Yerlə psixologiya da var da, bir dəstə adam durur, məsələn, bir nəfər elə teyid dəli desə, o adam özün ilə neynəyər, başlayar dəli kimi aparmağa. Allah Teala, məsələn, yaduzlu olsa bəhslərimizdə olub, əqaid bəhsində varımızdır, ədalət. Ədalət əslində üsul-i əqaiddəndir. Biz onu gətirmişik, üsul-i dindən hesab eləmişik. Yazmışıq üsul-i dinin cərgəsində. Dəlilin də bunu gətiririk ki, ədalət insanın ictimai həyatında, insanın həyatında o qədər önəmli bir dənə məsələdir. Onu Allah Teala məsələn də üləma gətiriblər, çox bilənlər gətiriblər, üsul-i dinin sırasına salıblar. Üsul-i din ki, daim insanın gözünün qabağındadır, beş barmağı kimi, hər dəfə baxanda o ədaləti görsün orada. Və o da onun şuası, neynəsin, onun həyatında təsirin qoysun. Necə, məsələn, dəfələrlə bunu demişəm sizə, orta məktəbdə oxuyanda sumka aparırdıqda da, o institutlarda oxuyanda adam özünə sığışdırmır sumka aparmağı, elə bilir, çox bilirəm. O sumkanın ağzına, burasına dərs cədvəlini yazıb yapışdırırdıq. Ya otaqda, məsələn, elə bir yerə ki, daim o sabahki dərslər gözümüzün qabağında olsun. Ya sumkanı alsan kimi o dərs cədvəlini görək, niyə? Hansı kitabı götürməliyik, sabah hansı kitabı oxumalıyıq, hansını hazırlamalıyıq, o gözümüzün qabağında olsun. Eyni onun kimi, ədalət məsələsi də onun kimidir. Ki, daim üsul-i dində olsun, insan onu görsün, həyatına tətbiq eləsin və onun şuası onun nə olsun, həyatına düşsün. Eyni onun kimi, Allah-u Teala əvvəlcədən, ya hədislər, ya ənbiyanın dilində, əvvəlcədən insan, kamil insan bu formada gəlib, nədən ötürü bu sözlər işlənib ki, sənə demək, mənə demək istəyir ki, sən nəyə biz insan görmək istəyirik. Səni yaratmaqda bizim əsl məqsədimiz sənin bu formundur.
Qazana məsələn sən hər nəyi tök ora, ağzını da ört, hətta duzun da, istiotun da, altın yandırma. Nədir? O bir şey bişməz ki orada. Elə nə var o qalacaq. Amma onu eləyəndən sonra hələ istiliyi keçməyib, deyirsən ki, mən inşallah qəşəy bir dənə məsələn bozbaş bişirəm, ya yemək bişirəm, sənə də verəcəm, yiyəcəsən. O nə alınacaq orada, onun adını bu başdan qoyursan. Tərəfə də onu təqdim edirsən ki, bu şeyi bişirirəm. Allah Teala insana elə ilkin mərhələdə insan deməkdə qəsdi olur ki, desin ki, səndən belə bir şey hazırlayıram. Bunu hazırlayıram. Sən gəlib belə bir şey olacaq. Bir gün məsələn lütfə formasında olursan, bir gün nə bilim ələqə formasında olursan, bir gün muzğə formasında olursan, bir müddət məsələn qan yeyirsən, bir müddət nə bilim belə də bir darısqal dünyada yaşayır. Ondan sonra gəlirsən məsələn də insan belə də İmam Sadiq əleyhissalamdan soruşurlar Allah Teala uşağa niyə uşaq vaxtında ağıl verməyib? Uşaq ki, düzdür, yeriyə bilmir, bunun fiziki qüsuru var da, elə deyil. Çünki uşaq dəl, onun əzələsi öyrənməyib axı yeriməyə. Ondan sonra məsələn, danışa bilmir, hələ gərək söz öyrənsin. Ağıl ki, bu şeylərlə deyil, ağıl Allahın vergisidir, onu Allah Teala nə edə bilər? Verə bilər. Uşaq elə məsələn, 5 günlüyündə, 10 günlüyündə, 1 aylığında ta başlasın nə edəməyə? Məsələn, düşünməyə, dərk eləmək. İmam Sadiq əleyhissalam deyir, onda həyat iflic olardı. Niyə? Bu uşaq ki, dərk eləsəydi, mən üzr istəyirəm, özümü mundarlayıram, altımı batırıram, nə oldu, gəlib onu açırlar o vəziyyətdə, bunu başa düşsəydi, uşaq dərk eləsəydi, xəcalətindən ölərdi. Və bu uşaq üçün bir dənə zərbə olardı, ta o insan nə eləməz, bir kamil formaya, bilirsiniz də uşaqlıqda insan bir zərbə alanda onun ömrünün axırına qədər təsiri gedir. Baxmayaraq ki, hansı cəhətdə olsun. Hətta böyük cinayətkarlar belə tarixdə olub dünyada, onlara uşaq vaxtında çox zülüm olunub, onlar onu eləyib. Xüsusən də valideynləri tərəfindən çox, məsələn, əziyyətə, əzaba məruz qalmış uşaqlar gəlirlər böyüyəndə, böyük canilər olurlar. Niyə? O yazılır onun beynində. Daim istəyir onun qisasını alsın. O xəcalət ki, insanın beynində yazılacaq, o, məsələn, özün aciz görəcək, başa düşür ki, vay, mən nəyəm? Mən bu vəziyyətdə, məsələn, özümü də təmizləyə bilmirəm, özümü də, məsələn, idarə edə bilmirəm. Ona görə İmam Sadiq əleyhissalam deyir ki, Allah Teala ona o dərrakəni gəlir bir müddətdə verir ki, daha özünü idarə edə bilir. Elə Allah Teala da bu insanı əvvəldən bu cürə becərdir, amma o axırına ki, məsələn, gəlir oradan, o vəziyyətlərdən də keçirdir, bələkdən, o yandan, bu yandan, filandan, vəsməkəndən, gətirir bir yerə çıxardır, ondan sonra deyir, məsələn, 15 yaşım var, indi sən yavaş-yavaş insanlığa doğru hərəkət eləyə bilərsən, amma gəlir indi 70 yaşında, 80 yaşında, neçə yaşındasa bu bir mərhələ yetişir. Buna baxmayaraq Allah Teala əvvəldə ona nə deyib? Adın insan deyib. Yəni o nəticənin ki, nə olacaq hasil, məhsul onun bu başdan Allah Teala adın qoyub başlayıb insanı təşviq eləməyə həmin mərhələyə çatmaqdan ötürü. Mən bir kinoya baxırdım, orada bir zənci var idi, onun nəvəsi neçə illər idi, vəkilliyi qutarmışdı. O elə dəqiqə başı deyirdi ki, mənim oğlum tez deyəcəm vəkil olacaq. Dəqiqə başı deyirdi, mənim oğlum vəkil olacaq. Bu oğul nəvəsi. Nəvəsi də elə kimə bunu sözü deyirdi? Nəvəsi də həmin adama qayıdıb yavaşdan deyirdi, mən 10 ildir institutu qutarmışam. 10 ildir də vəkil işləyirəm. Sadəcə bu yaddaşını itirib. O elə bilir ki, hələ mən nədir? Hələ də oxuyuram. Bir günüsü gəldi bu oğlan bir zənciyə görə, elə bil ki, bir zənci ki tutulmuşdu, onda biraz qiymətləri var idi. İndi elə küçədə vururlar, polisə də heç üçün medal verirlər ki, yaxşı olub zənci vurmuşsan. Elənçi özləri də hüquq bəşərdən danışırlar, ondan sonra deyirlər ki, biz gələk dünyada ədaləti bərpa eləyəcəyik. Ədaləti bərpa eləyən elənçi eləyir. Bu xalanın nəvəsi gəlir, nə eləyir? Bir dənə zəncini müdafiə edir. Özü dəhşət dərəcədə müdafiə edir də, məsələn, o adam ki, haqsızlı eləmişdir, gedir onun maşının yadında vırır, sındırır ki, sən niyə belə elədin filan desməkənədir. Evə gələndə, arvad da bu məlumatların hamısı arvada çatır xəbərlərdə də bunları çəkib verirlər, böyük bir iş olur. Evə gələndən sonra görür ki, nənəsi qonşularla danışır ki, deyir, bana nəvəm gəldi, o jey vəkildir. O vəkildir, deyir. O nəvə indi başa düşür ki, nənəm
huşunu itirməmişmiş. Nənəm ki deyirmiş ki, bu həqiqətən tezliyəcəm vəkil olacaq, tezliyəcəm vəkil olacaq. Məqsədi bu imiş ki, mən doğrudan da haçan kamil bir dənə vəkil olacağım, onu gözləyirmiş. Allah Teala da bak insana deyəndə ki, insan, o insan əvvəlcədən deyir. O nənə nəvəsini təşviq eləyən kimi təşviq eləyir ki, sən nədir? İnsan olacaq. O gəlir bir mərhəliyə çatır, insan olur insan. Allah Teala da ona xitab eləyir. Ya əyyətuhəm nəfsil mutməinnə irci ilə rəbbiki raziyyətən mərziyyə. Onda deyir Allah Teala, ya mutməinnə nəfsin sahibi, ey mutməinnə nəfsin sahibi. Daxil ol Allahın dərgahına raziyyətən mərziyyə. O səndən razı, sən də ondan razı. Orada deyir, fədxul fi ibadi vədxul cənnə. Daxil ol bəndələrimin sırasına. Görürsünüz, açan deyir, fədxul fi ibadi odur da, daxil ol bəndələrimin cərcəsinə. Və Allah mən indiyə qədər ki, nə idim? Öləndə deyir, ha onu, o mərhəliyə yetişəndə deyir. Amma belə, indi də deyir əbdi, İza sələkə əbdi, ənni, fəinni, qəribun, icivu, dəvətə, daiza, dəani, bəndən, məni səndən soruşanda deyir, ya ibadəllah, ondan sonra nə qədər Qur'an-ı Kerimdə, ya əyyuhənnas, uğbudu rəbbəkum. İbadət bəndə, ibad kəlməsini görə Allah-u Teala Qur'an-ı Kerimdə nə qədər işlədi və Peyğəmbərlərin dilində nə qədər Allahın bəndələri kəlməsi gəlib. Amma görürsünüz, insan bir mərhəliyə gəlib çatandan sonra Allah Teala ona nə deyir? Fədxuli fi ibadi, vədxuli cənnəti. İndi gəmənim, elə bil, mənə Allah deyir ki, indi adam oldun da. İndi adam oldun, indi gəlin mənim bəndələrimin sıra. Allah indiyə qədər haradaydı? İndiyə qədər elə belə də buralarda. Gəh gedirdin, gəh gəlirdin, gəh gedirdin, gəh gəlirdin. O kinolarda hətta görmüşsünüz, radarla izləyirlər. Bir şey nəsə də indi uçaqdır, gəmidir, nədir? Gəh radara düşür, gəh çıxır, gəh göstərir radarda, gəh belə də belə. Ya buludda havada gün gəh çıxır, gəh batır, gəh çıxır deyir. O sinoptiklərdə deyir, hava tutulub açılacaq. Biraz bulut olacaq, biraz nəm günəş çıxacaq, nəm nə olacaq. Eyni onun kimi, Allah deyir, gəzişirdin də. İndiyə qədər gəzişirdin. Gəh gəlirdin, bostana girirdin, gəh çıxırdın, gəh girirdin, gəh çıxırdın. Hə, indi oldun ibadi. Mənim bəndəm. Ki, özlə, ya eyyuhən nəfsin mutməyinlə. Bəs bunu istəyirdim, əvvəldə ki, işarə elədim. Dedim, keçən dəfədə demişdik, insanla dinin qarşılıqlı münasibəti, qarşılıqlı demək, insanın dinə verdiyi bəzi şeylər, dinin insana verdiyi bəzi şeylər, mümkündür bəziləri baxanda desinlər ki, elə məsələn, biz də dinə bir şey vermişik. Biz də dinə bir şey vermişik. İnsana bu cürə mümkündür görüşsün. Məsələn, insan hardan yaransın bu? Qınamaq da olmaz ha insanı. Mümkündür bu. Buradan yaransın ki, məsələn, biz namaz qılmasaydıq, kim namaz qılacaqdı məsələn? Biz dindarlıq eləməsəydik, dindarlığı kim eləyəcəkdi? Yəni, insanlar dindar olmasaydı, din necə olacaqdı? Mümkündür insan bu baxışdan baxsın, bu cəhətdən baxsın. Hə, bu onu düşünsün. Amma biraz insan gərək dərindən düşünsün, heç nə. Məsələn də, fərz eləyək ki, belə fikirləşək də, məsələn də, mən o yeməyi yeməsəydim, o yemək qalıb xarab olacaqdı. Burada bu olar. Amma hətta o yemək qalıb xarab olsa da belə, mən o yeməyi yeməsəydim, nə olsaydı mənə olacaqdı, mən ac qalacaqdım. O yeməyin xarab olmağı da o yeməyə nə eləmir, bir şey eləmir, hə. Bəlkə biraz məsələn də yaxşı misal vuraq elə dinin özündən, heç kimdə dindar olmasa, yenə dini heç nə olandır. Amma heç kim nə qədər adam dindar deyilsə, ona çox şey olub. Məlumdur, yəni mən namaz qılmıramsa özümə ziyan edirəm. Elə, mən namaz qılıramsa dini heç nə edəmirəm. Ona görə həqiqi fikirləşəndə, həqiqi düşünəndə, bəli, biz dindar olanda Allahın dini bizim simamızda yaşayır, başqalarına örnək olur, başqalarına təsir qoyur, başqaları ibrət götürür, başqaları hidayət olur, Allahın bəndə salih, bəndələri çoxalır filan bəsməkər, bunların hamısı yerində. Amma dinə heç nə, dinə heç nə. Din bir dənə çeşmədir, bir dənə bulaqdır. Ondan biz su içək, içməyək. Heç fərq eləməz o çeşməyə.
Nə fərq eləyər bulağa? Nə fərq eləyər çeşmə? Onun çeşməsi ya bulaq iki cürədir. Axır gedir ya da dayanır. Götürdüyünüzdən suyu gəlir. Görmüşsünüz də kəndi yerlərində elə. Bulaq var, axır gedir, bulaq da var. Götürdün, su gəlir, dolur yerinə. Götürmədin, elə qalıb elə. İki variantdadır. Biz ondan istifadə eləyək, eləməyək. Götürsə gəlib dolacaq, götürməsə də qalıb o vəziyyətdə. Bu dəniz. Biz ondan istifadə eləyək, eləməyək, fərq eləməz. İnək, biz sağaq, sağmayaq, ona fərq eləməz. Sağdın, təzədən südü yiyəcək, verəcək. Sağmadığında südü qalıb, özünə də əziyyət verməyəcək. Hansı misalı vırırsan var. Ona görə bu kiçik misallarda düzdür, o dini təcəssüm elətdirmək çətindir, amma elə yek kəlmə budur ki, biz neynə söyləyik, dinlən özümüzə xeyr eləyirik. Dinə heç bir ziyanı yoxdur. Günəşdir. Çıxıb, şüvası düşüb. Hamı ondan istifadə edir. Biri indi özün bir qutuya salsa, gizlətsə günəşdən özünə ziyan edir. Günəş elə günəşliyindən ədi qalır. Peyğəmbərdir, imamdır, bu cürə. Ona görə qaydaq sözümüzün əvvəlinə bəs dindarlıqda, yəni din və cəmiyyət mövzusunda ancaq istifadə edən, qazanan, fayda aparan, mənfəət aparan insan özüdür. Dinin orada heç bir ziyan eləmə variantı yoxdur və əvvəldə o birinci cümləmiz ki, ibarət idi bundan Allah Taala dini göndərib, özdə birinci insanı Peyğəmbər və din rəhbəri ünvanında göndərib, insanları düzəltməkdən ötəri. Əgər qərar olsaydı, insanın dinə xeyri olsun, onda din daim naqis gedərdi. Bax, onu necə? Elə deyil? Tutun. Sağ ol. Belə, Allah birinci insanı niyə Peyğəmbər göndərdi? Bunu dəqiq bilirsiniz də. Birinci insanı Peyğəmbər ona görə göndərdi ki, elə bu sifdə Bismillahdan vəhy alsın, öz əməl eləsin və törənənləri də neynəsin? Hidayət eləsin. İndi Allah-u Teala məsələn 5-ci insanı, 10-cu insanı fərz eləyək, neynəsəydi, Peyğəmbər göndərsəydi, ondan qabaqçılar heç bir hidayət olamayacaqdı və naqis qalacaqdı. Elə, birinci insanı ona görə Peyğəmbər göndərir. Bu neynəsin? Hidayət eləsin. Məlum. İndi qərəz bu olsa ki, insanla din qarşılıqlı elə bil fəaliyyət eləyib bir-birinə kömək eləyirlər, hə? İnsan həddi təklif olana qədər, məsələn, dinin proqramın ki, onun üstündə icra olunur kimlərsə edir. Həddi təklif olandan da sonra özü başlayır dinin proqramına əməl edir. Bu insan özü düzəlir bu cürə. Axı, bu insan özü hələ düzəlir. Ta bu qayıdıb dinə də nəsə verənə qədər, o hala çatana qədər, o dərəcəyə yetişənə qədər dinin axı neçə mərhələsi naqis gedirdi. Bu kinonun neçə seriyasına baxa bilmədik biz. Nə olacaq bu seriyalar? Heç nə. Bəs onda daim din nə olacaq, naqis qalacaq. Əgər qərar olsa bizim də dinə nə ola, xeyrimiz ola. Məsələn, fərz eləyək ki, biz ki, bulaqdan başladıq su içməyə, məsələn, su içməyə, o bulaq orada hazır idi, var idi. Qərar olsaydı, biz bulağı düzəldək, ondan sonra başlayaq su içməyə. Əvvələn, o bulağı biz düzəldənə qədər hələ özümüz susuzluqdan neynəyəcək? Bir üstə ki, bizim əlimizlə qazılan bulağın, suyun, yaranan suyun bizdə təsiri nə dərəcədə olacaq? O özü nədir? Bilirsiniz də, görürsünüz, insan əli ilə düzələn şeylərin hamısının hələ kötücündə Allah yaradan var. Çünki insan onu bir-birinə qatır. Görürsən, nə qədər insanlar bugün xəstəlikdən ölürlər. Dərmanlar mövcud olu olan. Baxmayaraq ki, o dərmanların hamısı Allahın verdiyi materiallardan düzəlir. Ha? Amma çünki insan qatır onu bir-birinə. İnsan qatdığına görə onu genə nöqsanı var, genə də insanı tam şəkildə nə eləmir, müalicə eləmir. Ölənlərin hamısı xəstəlikdən ölür də bilirsiniz. 99%-ı. Qocalıqdan heç kim ölmür. Elm də sübut eləyir bunu. Qocalıqdan heç kim ölmür. Belə təbiətən də Həzrətin 10250 il yaşayır. Biz də yaşayabilir 250 il. Görürsən, yaşaya bilmirik. Nədən? Bunların hamısı xəstəlikdəndir. Bəs əgər insan bu dərmanı düzəldirsə, niyə görə nədir? Bu xəstəlikləri müalicə eləmir. Çünki kamil deyir axı insanın düzəltdiyi bir şey. Ona görə qərar olsa, lap belə də axır kəlmə deyək, qərar olsa insan din düzəldən ola, o kamil din düzəldənməz və o dinin nöqsanların kamil şəkildə bərpa edə bilməz. Bəs nəticəmiz bu olur ki,
Din de insana xidmət edir. İnsan dinə xidmət eləmir. İnsan özü-özünə neynir? Özü-özünə ancaq xidmət edir. Proqramı yazan insan üçün yazıb. O proqramı yazan insanı o proqram üçün yazmayıb. O proqram insanı düzəltməkdən ötərədir. İnsan o proqramı sadəcə icraçısıdır, eyni ilə xəstənin dərman qəbul eləməyə kimidir. Bax, Həzrəti Peyğəmbərdən bir də hədis var, mən bu hədisi deyim, ondan da sonra keçək söhbətimizin ardına. Deyir, ya eyyühəlləzinə amənu, ya eyyühənnas əntumul mərza və Allahu huvət təbib. Ay cəmat, ya ay müminlər, siz xəstəsiniz, Allah da nədir? Həkimdir. Siz xəstəsiniz, Allah da həkimdir. Həmişə də həkim, xəstənin həkimə ehtiyacı var. Heç yerdə həkimin xəstəyə ehtiyacı yoxdur. İndi siz bizim cəmiyyətə, yəni insanların o maddi cəhəti ilə ölçməyin də xəstə həkimə pul verir, həkim o cəhətdən yox, həkimdir, həkim olmayanlar acından ölmür. Belə deyir, Allahın əşarətləri var, nə həkimdir, nə doktordur, nə molladır, nə heç nəzir yığır, nə ondan sonra vergi alır, nə heç nə elə, nə eləyir, qəşək-qəşək də dolanır. Bu boyda cüssəsi var, görsən, iki dənə buğda olsa nədir? Bir ili keçirdir, amma bədbəxt insandır, görsən, 20 ton buğda da yer, yenə bir ilə çatmır elə. Bəzi cəhətdən bizim işimiz asandır, bəzi cəhətdən də nədir? Çətindir də, o iki buğdaya bəs eləyir bir il, amma biz görsən, 2 ton da bəs eləmir. İndi onunla bizim fərqimiz, niyə Allah onu belə eləyib, bizi belə eləyib, biz onu biraz elə qaynatsaq, çıxarsaq ortalığa səbəblərini tapa bilərik. Mümkün olaraq insan gələr, bir mərhəliyə çatar, onun o 2 ton ya 20 ton buğdası, qarışqanın 2 dənə buğdasından da insan üçün nə olar? Asan başa gələr. Sadəcə insan özü nə eləyib, öz məsələlərin çətinləşdirib. İmam Əli əleyhissalam da buyurur ki, mən ləm yuhəzzəb nəfsəhu ləm yəntəfi bil əqli. Də elə bu məsələnin demək olar ki, nöqtəsini qoyur ki, deyir, bax bu dindir, dindarlıqdır, peyğəmbərdir, imamdır, bunların hamısı insan düzəlməyin, insanın düzəlməyini, yəni insan bişməkdən ötəridir. Nəticədə gəlsin olsun nə? İnsan, bundan ötürüdür. İnsan yaranmaq deyəndə o xaliqiyyətə gəlir. İnsanın düzəlməsi də, fasilər məsələn, insan saxdan, insan düzəltmək, elə bina tikmək, bunun kimi. Və ondan ötürüdür. Əleyhissalam da deyir ki, ona da bu dini istilahda təhzib deyərlər. Təhzib, yəni paçlaşma, saflaşma. Hə? Əleyhissalam da deyir ki, mən ləm yuhəzzəb nəfsəhu ləm yəntəfi bir əl. Kim öz nəfsini təhzib eləməyibsə, öz nəfsini paçlaşdırmayıbsa, yəni bayaqki istilahlarla desək, gətirib özünü o həqiqi insaniyyət dərəcəsinə çatdırmayıbsa, ləm yəntəfi bir əl. Əqlindən istifadə eləməyibdir. Əqlindən mənfəətdənməyibdir, bəhrələnməyibdir. Pəs yadınızda olsa bəzi vaxtlar deyirik ki, insanın, dünyanın ən ağıllı insanları, ən dindar insanlarıdır. O komünizm ideyasından, nəzəriyyəsindən fərqli olaraq ki, onlar deyirdi ki, ən cahil insanlar dindarlığa cahillikdən gedir. Amma görürsünüz əleyhissalam nə deyir? Deyir, dindar olmayan ağlından düzgün istifadə eləmir. Dindar olmayan, bilirsiniz, haradan çıxır bu sözün, deyir, nəfsin paçlaşdıran, nəfsi də ancaq dinlə paçlaşır. Kislatıya qoyasan insanı, ya gündə məsələn o 90 neçə faizli spirtlə yuvasan, belə naporla yuvasan, ondan sonra kontaktla yuvasan, kontaktsız yuvasan, neynəyəcən? İnsanın məqsədi mənəvi mikrof ölməkdir. O insan adı almaq mənəvi mikrofun ölməyindədir. O maddi mikrofda deyir. Allah Teala görürsünüz, İmam Sadiq əleyhissalam deyir ki, əl-elmu indəllah elman, elmul əbdan və elmul ədyan. Allah yanındakı ən yüksək elmlər iki dənə elmidir. Biri tibb elmidir, biri din elmidir. Tibb elmi ilə yara sağalır, din elmi ilə ruh sağalır. Ki müalicəsi də çox çətindir, həddindən artıqdır. Baxın, Həzrəti İsa gəlirdi, ölümün başının üstündə dururdu, onu dirildirdi. Bu, çox yaxşı bir dənə iş idi, rahat bir dənə iş idi. Əleyhissalam deyirdi, qulaq as deyib, asmırdı, çıxıb gedirdi. Hətta ölünü belə cismani cəhətdən diriltmək çox-çox asandır bir dənə insanın ruhun və mənəviyyatını diriltməkdən. O ölmüşdü,
Sənəsini də bağlamışdılar. Hələ qibliyə döndərmişlər, Beytülmüqəddəsə döndərmişlər, ondan sonra hara döndərmişlər bilmirəm. Həzrət İsa da gəlirdi, oturdu rahat onun üstündə, deyirdi, ay filan ibni filan. Allahın izindən dirildi. O da ayılırdı, Allah da bilir, sizdə Quranda ayəmiz var. O da ayılırdı, dururdu ya. Ya İsa, nə deyirsən? Həzrəti Nuhun oğlu Samı gəldi, çağırdı Həzrəti İsa. Qalqdı Həzrəti Sam duranda, saat saqqal ağappaq. Həzrəti İsa ondan soruşdu ki, ya Nəbi Allah, sən öləndə cavan bilən oğlan idin. Saçın saqqalın qapqar idi, bu torpağın altında sənə nə oldu? Deyir, ey Rəsulallah, mənə torpağın altında heç nə olmadı. Sən mənim elə indiyə qədər saçsaqqalım da ağappaq idi. Sən məni çağıranda elə bildim qiyamət baş verib, onun nidasıdır. Qiyamətin hovlundan, qorxuncundan saçsaqqalım ağardı. Saçsaqqalım ağardı. O cürə ölünü çağırırdı, dirilirdi ayağa. Rahat, bir problem yox idi. Amma Həzrəti Əliyə biri gəlir, deyirdi ki, sənə niyə belə deyirlər? O qədər adamlığı yox idi. Gözləyib sözünə də qulaq asmırlar. Elə gəlib etiraz, sənə niyə belə deyirlər, əli əvvəl, əli axır? Niyə belə deyirlər? Qadir çıxı gedirdi. Dünyada var da büyünlər eləm ki, zorası var, görürsünüz gözünə. Sözü atır, ondan sonra qulaq da asmır. Elə, sən dedi ki, deyim də. Ə, nə deyəcəksən mənə? Sən ki deyirsən, mən əvvələm, mən axıram, yəni Allaham. Nə deyəcəksən mənə? Görsən, daxı deyir, mən demişəm Allaham. Mən demişəm əvvələm axıram, mən demişəm Allaham, mən əvvəl axır demişəm. Elə deyir, Nəsimi rəhmətlik Allah düşmənlərinə lənət eləsin hamısını. Hə? Ənəl həq deyir, elə deyir. Demirdi ki, mən Allaham. Ənəl həq deyir, işimiz yoxdur ya Nəsimi ilə. Hürufi olub, ona sufi olub, nə olub, söhbətimiz orasından gelir. Hələ bilmək olmaz kim nə olub, qiyamətdə hamısının üzü açılacaq. Kimi kimlə məşhur edəcəklər, kimi kimin quyruğuna bağlayacaqlar, kimi kimin boynuna bağlayacaqlar. O dünyada boyun-boyuna yeriyənlər var ha. Onlar elə boyunlarını deyəcək, kaş boynumuzu kəsib atıydılar, mənim ondan bir boyuna bağlamaydılar. Ha? Nəsimi nədir? Deyirdi, ənəl həq. Deyirdi mən Allaha, yatma. Ənəl həq Allah deməkdir, yox. Mən haqqımda mübahisə edirik səndən. Mən deyirəm, təsbihat-ı ərbəni üç dəfə oxumaq lazımdır, sən deyirsən bir dəfə. Mən deyirəm, mən əl-həq. Allah haradan gəldi, çıxdı bura. Mən özüm, mən haqqımda. Amma deyirlər ki, nədir? Bu kafir də edam olunmalıdır, deyir, yəni mən Allaham. İnsafın olsun, adam balasısan sən, inək balası deyirsən, bu da azam dilində danışır, sən də adam qulağı ilə qulaq asırsan. Bu deyir, ən əl-həq. Allah kəlməsini gətirmir ki, ortalığa. Elə deyir. İndi əleyhissalam deyir, mən demədim ki, mən Allaham, harada demişəm. Belə qulaq asılırdı, çıxıb gedirdi. Bəhsimiz o da öyle, bəhsimiz budur ki, sən o ölünü diriltmək asandır insanın mənəviyyatını neynəməkdən, düzəltməkdən. Həzrət də deyir ki, bax bu din, bu əqidə, bu məsələlər hamısı neynəməkdən ötəridir? İnsanı insan yaratmaqdan ötəridir. İnsan da gərək nəfsin təhsib eləsin. Kim də nəfsin təhsib eləməsə, nəfsin paşlandırmasa, yəni belə adam olmasa, insan olmasa, ləm yəni təfəy bilə əql. Əqlindən heç nə istifadə eləməyib. Əslən, əql ondan ötürüdür də. Baxın, gəlin biraz bir iki-üç dəqiqə səmimi danışaqlar, əgər indiyə qədər qeyri-səmimi də olursa. Allah insanı yaradıb, hə, bu kamil vücudu insan verib, Allah verib də insana. Biz dünyaya gələndən sonra nə hansı çatışmamazlığımızı düzəltmişik? Hansı çatışmamazlığımızı? Uzaq başı biri deyir, mənim burnum uzundur, gedir kəsir, o da stolun üstü ölür. Ya da ki, nə bilim, elə bilir ki, bu cürə yaxşıdır. Ən böyük rəssam Allah, elə deyir. Əgər Allah bunu belə eləyibsə, deməli, düz eləyir. İnnə Rəbbə əla sıratı müstəqim, Allah Teala Quranda Peyğəmbərə deyir ki, denən İnnə Rəbbə əla sıratı müstəqim. Mənim Allahım həqiqətən düz yoldadır. Bunun çertiyocları, bunun rəsimləri, bunun ondan sonra incə sənəti, ədəbiyyatı, hamısı düz yerindədir. İndi demirəm daha birinin qulağını o qədər dartıblar, uzadıblar da Allahlıq orada bir iş yox diyor. Amma belə Allah bilir də. Bilirsiniz, biz elə bilir ki, məsələn, bu adam baxır, göyçək oğlandı, burnu biraz məsələn uzundur, ya qulağı biraz yekədir. Ay yox, elə deyir, Allah onun daxilinə uyğun burun qoyub. Həkimə də deyirsən, qəbul eləmir axı.
Deyirəm, doktor elə deyir. Bax, onun hər motorun özünə görə klapanı var, çəkimi var, ondan sonra kompresoru var, nə bilim, nə bilim evakuatoru var, nə bilim, sintizatoru var, hər şeyin özünə görə bir şeyi var, elə deyir. Sən bu bədən üçün bu burun, bu qulaq lazım imiş, Allah bunu belə edir. Deyir, yox, elə deyir. Niyə? Hipokrat desəydi, qəbul eləyəcəkdi, mən dediyimə molluyam ona görə. Elədir lə, valla. Elədir. Sən indi bunu qulağın kəsirsən, burnun kəsirsən, güya belə çıxır ki, nə işimiz yoxdur hələ. Qoy kəssinlər, indi onların da çörəyi ondan çıxır da, evi yoxdur. O qədər mənim kimi dəli var, gedir məsələn, 5-6 min pul verir, nədir? Bunu Allah düz eləməyib, ya bunu düzəl. Heç ondan da sonra görürsən, nə olur o? Bunun burnunun yekə vaxtında buna baxan yox idi, baraza vaxtında kimdi buna baxan? Elə deyil. Baxın, nədən danışırdıq bunu? Allah Teala bunu bu cürə yaradıb. Bu cürə də düz imiş. Bu cürə də düz imiş bu. Forması da elə belə imiş. İndi Allah Teala baxın, bizim heç nədən nöqsanımız yoxdur. Tamamən hər yerində, hər şey yerində. Bizim dırnaqlarımız uzanır, bizim saçımız uzanır. Biz məsələn, saçımızı qırtdırırıq, dırnaqlarımızı tuturuq. İndi təbabət bilmir ki, bu nədəndir. Təbabət bilmir ki, bu nədəndir. Elə deyir. Bilsə açıqlayar və ən azı biri bir elmi iş yazar, nahadı bir dənə bir mükafat alsın. Elə deyir, onsuz qırğındır pul üstə. Elə. Allah Teala niyə bizim saçımızı uzadır? Qaşımızı niyə saxlayır? Əgər qərardırsa saxlamalı idi, ikisi də saxlansın, qırxılmasın. Elə deyir. Yox, qırxılmalıdırsa qoy ikisi də qırxılsın da. Bəs bunlarda illət var. Bunlarda səbəb var. Belə deyir. Bunu mən eləməmişəm, deyəsən ki, avaram Allah dağılına nə gəlib eləyib. Bunu Allah edir. Allah da həkimdir, qadirdir, alimdir, ixtiyar sahibidir. Bunun bütün elədiklərinin hamısı başdan ayağa hikməti var. Pəs əgər saç uzanırsa, qaş diyanırsa, burada bir nə var? Hikmət var. Və ilah maşallah, nə qədər deyirsən, danışırsan, danış. Keçən dəfə dedi ki, bizə bir nəfər danışdı. Dedi, o insanın qangrini eləyir, bədəni qurtlayır. Birinci həkimlər nə eləyir? Tez onu elə eləyir ki, qurtlamasın. Birinci qurtları öldürür. Amma deyir, birinci o qurdun orada yaranmağı, orada gəlib çürümənin qarşısını almaqdan ötəridir. Ki orada hüceyrələr ölür, hüceyrələr ölür, başlayır çürümə verməyə. Qurt da birinci orada əmələ gəlir, ölür hüceyrələri öldür, yeyir ki, təzə o diri hüceyrələr onun mikrofi ilə ölməsinlər. Da indi biz məsələn elə eləmirik, nə işimiz var? Hətta var da bəzi rivayətlərdə Həzrəti Əyyubun bədəni Həzrəti Peyğəmbər ildə qurdu bastı. Kim onu malicə elədi? Heç kim. Heç kim. Elə o qurtlar. Hətta var rivayətdə ki Həzrəti Əyyub yerə düşmüş qurtları götürüb qoyurmuş bədəninə. Pəs nəticə nə imiş? O istəyirmiş o qurdu onun bədənində nə eləsin? Elə o mikrofları yesin, öldürsün. Əl qərəz, Allah bizə verdi ki, bu vücudda hamısı kamildir. Bəs bizə ki, Allah ağıl verib, bu vücudu islah eləməkdən ötürü döyür. Bu bir. Qaldı. Nəyə? Ruziyə. İnsan yeməlidir. Orada da o qədər ağıl lazımdır. Niyə? Allah ruzusuna zamin durub da insan elə deyir. Və Allahın yaratdığı 18 min aləmin içərisində bir dənə ağıllısı insandır, qalan heç birinin ağlı yoxdur, bizdən də çox yeyirlər. Bizdən də çox yeyirlər. Qurdundan tutdu, quşundan tutdu, qanadlısından, qarnı ilə sürünən, əyəqi ilə yerinən, nə bilim belə də. Baxın, nə qədər Allah Teala'nın məxluqu var. Birinin qabaq ayağı uzundur, zürafə deyirlər adına. Birinin dal ayağı, qabaq ayağı, qısadı, kenguru deyirlər. Biri nə bilim, balasının dalında gəzdirir, biri balasının torbasında gəzdirir. Biri, baxın da, dənizdə suyun altında yaşayan, göyün üstündə yaşayan, hamısının Allah ruzusunu verir. Bəs ağıl ruzu üçün də deyir. Həzrəti Peyğəmbər də deyir ki, Allah Teala çox ağılsız adamlara nə verib, ruzu verib, orada bir ibrət var. Ya Rasulallah, orada nə ibrət var? Deyir, qoy, ağıllılar elə fikirləşməsinlər ki, biz ağlımızla bu çörəyə qazanmışıq. Bilsinlər ki, dəliyə çörək verən elə bizə də o verib. Özümüz qazanmamışıq. Burada da önəmlidir. Əl qərəz,
bir də nə qədər danışsaq bu mövzunu axşama qədər, axır bu nəticəyə gəlib çatacaq ki, ağıl ancaq insanın insan kimi formalaşmasından, təzkiyə, mömin olmasından, təqvalı olmasından ötürü verilib insana. İstəyirdim bunu deyəm o 5 dəqiqə səmimiyyətdə. Əli Aleyhisselam da deyir, mən ləm yuhəzzəb nəfsə, ləm yəntəfə bil əb. O adam ki, nəfsin təzkiyə eləmib, o adam ağlından eləmib, faydalanmayıb, ağlından aparmayıb, ağlından istifadə eləmiyib. Bəs bu hədisdə baxanda ona dəlalət edir ki, insanın əqli ancaq onun dinindən ötürü ona lazımdır. Qalan işlərin hamısı, baxın, elm də dinin kölgəsində yaxşı olur. Əleyhissalam deyir, münafiq adama elm öyrətmək, dəliyə silah vermək kimi vermək kimidir. Ondan sonra nə qədər məsələlər var hamısı. İnsanlar günləri dünyada sinələrinə döyürlər ki, məsələn, bizim elmimiz var, savadımız var. Amma baxın Əli Əleyhissalamın o kəlamına. Əgər insaniyyətləri olmasa, atomu kim yaratdı? Meymunlar gəlib atom yaratmadı ki. Atomu yaradanlar, min il bundan qabaq yaradanlar, hamam yandırırdılar ondan, qusur eləyirdilər, dəstəmaz alırdılar, belə-belə şeylər. Amma bunlar gəldilər, nə edilər? Çünki imanları olmadı, təqvaları olmadı, gəldilər, silah yaratdılar ondan. Dünyanı məhv elədilər ondan. Bildiniz, kötücündən gedir də söhbət. Amma onu elə Şeyx Bəhai istifadə elədiyi kimi o formada istifadə eləsəydi, gör, insanlar günləri necə rifahda yaşayardılar. Bəs nə qədər sapıntılar var, hamısı dinsizlikdən çıxdı ortalığa. Məlum. Mən kərunət əleyhi nəfsu, hanət əleyhi şəhvətu. Yenə Əli Əleyhissalam buyurur ki, kim özünə qiymət versə, şəhvətin tapdalayar. Kim özünə qiymət versə, şəhvətin tapdalayar. Onlar ki, şəhvətin nökəridirlər, onlar ki, şəhvətin sözünə qulaq asırlar, onlar ki, həvalarının, həvəslərinin əmrindədirlər, əslində onlar neynəmirlər, özlərinə qiymət vermirlər. Mən kərumət əleyhi nəfsu, hanət əleyhi şəhəvatu. Kimin canı, özü, şəxsiyyəti özünə qiymətli olsa, neyləyər? Şəhvətin tapdalayar. Ki, qul innəl xasirinə ləzinə xəsru ənfusəhum və əhlihim yovməl qiyamə. Ki, Qur'an-ı Kerimdə də deyir ki, deyilən surə, Zümər surəsi ayə 15-ci, ən böyük ziyankarlar olardılar ki, xəsru ənfusəhum və əhlihim yovməl qiyamə. Qiyamətin günündə özlərinə və əhli əyallarına neyiniblər? Ziyan vermiş kimi gələcəklər, çıxacaqlar. Qiyamətin günündə bilirsiniz də ziyankarlar kim olacaq? Dindar olmayanlar. Hətta dindarların içərisində də nə dərəcədə dindar olmaqda onlar müqayisə ilə bilinəcək. Amma tam şəkildə innəl insana ləfi xozr illəl-ləzinə amən və əmrəl salihət. İnsan tam şəkildə ziyankardır. Ancaq iman gətirə salih əməl edir. Allah Teala da Quranda buyurur ki, o adamlar ki, özlərini və ailələrini qiyamət məhşərinə ziyankar ünvanında çıxardacaqlar, ən böyük ziyankar olardı. Belə deyir ki, Allah Teala adamı bu boyda qulaq verə, bütün neçə Amerikadan da zəng eləyəndə səsini eşidirsən, burada da danışanların hamısın. Bir belə göz verib, İmam Sadiq əleyhissalamdan o materialist soruşdu ki, Allah Teala deyirsən, qadirdir, yer kürrəsini yumurtaya yerləşdirə bilər. Dedi, ondan balacasına da yerləşdirər. Dedi, nədir sənin gözün? Bu boyda gözün var, baxırsan 10.000 kilometr yeri görürsən. Nə istəyirsən, Allahın qüdrətin hamısı. Baxın, Allah bu boyda göz verib adama. Bu qədər mənzərənin hamısını görür. Samaliyyəti ondan sürür, gəmini ondan sürür, maşını ondan sürür, özünü ondan idarə edir. Hər nə, bu boyda göz deyir, bu boyda qulaqdır. Ona görə də Qur'an-ı Kerimdə deyir ki, elə bilirsiniz ki, elə mən bekar qalmışdım məsələndə, elə nə edeyim, ağartdım ortasını, qaraladım, yapışdırdım sənin malını, nə oldu göz? İnnəs səmə vəl bəsərə vəl fuadə kullunu layiqə qanəənhu məsulə. Göz, qulaq, qəlb. Qiyamətin günündə hamısından bir dənə soruşacaq. Elə havayim bir şey məsələn də, insan elə nədir? İnsan bir dənə şeyi çətin tapanda gəlir, deyir, baxa aldım, özü çətin də tapdım. Bilmiyorum, deyəsən, soğan tapılmayacaq, ehtiyatda olur, bir dənə. Nədir? İki nəfərdən soruşub, iki dükandan soruşub, olmayıb. Adam gələk, məsələn,
gözün də, qulağın da belə fərz eləyə də, məsələn, necə çörəyə qazanmır, onları da o cürə qazansaydı, ondan sonra gözünün qulağının qədrini bilərdi. Elə dünyaya gələndə gözlü qulaqlı gəlib, sonradan tapmayıb, ona görə elə bilir ki, havaydı. Yox, qiyamətin günündə hamısından, gözdən də, qulaqdan da, qəlbdən də soruşacaqlar. Mən bir neçə dəfə demişəm bunu, bir alim yatdı, yuxusunda gördü, ölmüşəm, məhşərdir. Özü yazır öz həyatında, deyir, mən yuxumda gördüm ki, məhşərdir. Allah Teala dedi ki, mənim rəhmətimlə bunu aparım bir işdə. Belə mənə qəribə gəldi, abalam, mən sən Allah 15 deyimsən, mən 7-dən başlamışam. Oruc tutmağa, namaz qılmağa, nə bilim nəyə, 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 nəyə. Mən necə əli rəhmətlə? Dedim Allah Teala, mən elə 80 ildi mən elə şumlayıram da sağa sola. Mənə bir hesab kitab. Dedi ki, onun əməlləri ilə, bizim ona verdiyimizlə onun elədiyini hesablayın. O bizə bir şey verməyib. Əleyhissalam dedi ki, biz cəhənnəm, ahirət, qibeyişdə olmasa da biz bir şey itirməmişik ki, atamıza hörmət eləmişik. Ondan sonra qonşumuza hörmət eləmişik, bu cürə. Adam kimi yaşamışıq. Bizə bir şey verməyib, amma hər halda biz demişik, o da qılıb, eləyib. Görür, biz ona nə vermişik, mələklər deyir, hesabladı, gəldi, dedi, pərvərdigərə, bu 80 illik ibadətində deyən sol gözünün haqqını deyib. İndi o kişiyə necə tər gəlibsə orada, yuxudan ayılıb canı qutarıb. Necə, 80 illik bir sol göz? İndi bir 80 illik bir ibadət ki, insanın tək sol gözünün haqqını ödəyəcək, bu gözü burada elə hara gəldi istifadə eləmək olar və bu gözü Allah elə belə bıraxacaq, qiyamətdə heç bir hesab kitabı olmayacaq, yox, əsla belə deyir, olacaq. İnnə səmə vəl bəsərə vəl fuadə kullun layikə qanə ənuhu məsula. Həzrəti Lut ki, bir dənə bu ayəni oxuyayım, tamam edirəm. Həzrəti Luh da deyir ki, Rəbbi nədcini və əhli mimma yəməlunə fənəccəynahu və əhlə əcməyin. O əhl bəhsindəki özü və əhli, ki o özü də önəmlidir. Çünki bundan qabaqçı ayədə oxuduq ki, qiyamətdə ən böyük ziyankarlar odur ki, özün və əhli əyalın ziyana salıb. Həzrəti Luh da o fəsaddan çıxmaq istəyəndə deyir ki, Allah, özümü və əhlimi neynəcənə? Nizat vericilən bunları elədikləri işlərdən, özü əcməyin, hamısını, bir nəfər də qalmasın. Yəni, yadınızda olsa keçən mənbərlər dedir ki, Peyğəmbər dedi, məni Hud surəsi qocaltdı. Hud surəsi niyə qocaltdı? Çünki orada tək Peyğəmbərin özü dördü mövzu. Əhli əyalı, yanında olan möminlər də onun içərisində idi. Ki, vəstəqim kəmalı mirtə, möhkəm deyən necə ki, sənə əmr olunub, amma ətrafındakılarla. Bu yandan da Allah Teala demişdi ki, ətrafındakıların içərisində münafiqlər də var. Peyğəmbəri o qocaltmışdı. Tövbə surəsi 101-ci ayı olmalıdır. Və min mən xovləkum münafiqdir. Bəziləri Tövbə surəsinin 100-cü ayəsini dəlil tutur ki, Peyğəmbərin yanında yox, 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 belə deyirdi. Amma niyə? Peyğəmbərin yanında və min mən xovləkum münafiqdir. Onu dalıcan ayə deyir ki, ya Peyğəmbər, sənin yanındakılardan münafiq də var. Ona görə Peyğəmbər dedi, Şəyyəbətinul Hud, Hud surəsi mənə qocaltdı. Niyə? Peyğəmbərin yanında olan Həzrəti Əli və onun kimi Salmanı, Əvazəri, Miqdadı problemi yox idi ki, onlar elə sabit qədəm idi. Peyğəmbəri qocaldan o münafiq idi ki, Allah deyib, bunları da saxla, indi gə bunları saxla da. Münafiqi də haradan saxlayacaq? Münafiq saxlanısı şey olsaydı, Allah-u Teala özü deməzdi də, deməzdi ki, innəl münafiqini ləqazibun. Həqiqətən münafiqlər yalan danışandırlar. Məlum, Allah Məhəmməd Ali Məhəmməd xatirinə bizi vəzifəyə şərimizin aşına qərar versin. İbadət fəaliyyətlərimizi qəbul eləsin, müşkillərimizi həll eləsin inşallah. Xəstələrimizə şəfa, acil inayət eləsin. Məhəmməd Ali Məhəmməd xatirinə iltiması duyulayanların duaların qəbul eləsin inşallah. Ya buyur Məhəmməd və bir ehtiramı zəhrə Allah. Dünya və axirətdə Peyğəmbər və Əhl-i Beytinin ziyarətindən və şifayətindən bir nəsib eləməsin inşallah. Allah Teala iltiması duyulayanlar, xüsusi müşkilləri olanlar, xəssəsi olanlar, tezliklə Məhəmməd Ali Məhəmməd xatirinə dərdlərinə əlac eləsin inşallah. Dinin düşmənləri tezliklə məhv və nabud eləsin. Bizə rəhm eləməyənləri bizə müsəllət eləməsin. Allah Teala din böyüklərimizi, dinə kömək olanları yerin göy bəlasından hifz eləsin. Allah bizim zamanın q
qəlbi nazənini bizdən razı, xoşnud eləsin, təncil eləsin, biz o ağanın həqiqi dostlarından, köməkçilərindən qərar versin, sənə razı şükür eləyək.